Hər vaxtınız xeyir Sport Info TV izləyiciləri, hər birinizi salamlayıram. Qarabağ Azarkeşlərini təbrik edirəm. UEFA Çempionlar Liqasının birinci təslimat mərhələsinin cavab maçında Cəbəlü Tarixin Lincoln komandasına 4-0 hesabı ilə qalib gələn Ağdam klubu ikinci təslimat mərhələsinə vəsiqə qazandı. İlk maçda da hər biriniz yaxşı bilirsiniz, səfərdə Qarabağ 2-1 hesabı ilə qalib gəlmişdi. Növbəti mərhələdə ikinci təsafat mərhələsində rəqib Rakov olacaq Polşa çempionu. Təbii ki, o bir Lincoln deyil, dəfələrlə güclü bir rəqibdir. Onunla bağlı analizimizi gələn həftə detallı şəkildə məlumat verəcək. Təbii ki, ilk oyundan sonra da hər biriniz çox yaxşı xatırlayırsınız ki, qeyd etmişdik ki, cavab maçında Cəbəlü Tarixdəki kimi olmayacaq. Çünki orada hava şəraitinin isti olmalı, qazonun süni olmalı, daha çox ayağı oynayan, qısa ötürmələrə üstünlük verən texnikalı komandalara qarşı çox çətin olur. Bunu da ilk maçda şahid olduq, amma bütün bunlara baxmayaraq qalib gəlmək önəmliydi ki, Qarabağ qələbə qazandı. Bu maçda nə deyə bilərik? Bu maçda onu deyə bilərik ki, Qarabağ daha çox yenə topa sahib oldu. Lincoln yenə də ilk oyundakı kimi topu rəqibə verib, daha çox uzun ötürmələrlə müdafiənin arxasına atılan topların əks hücum taktikası seçmişdi. Amma onlar topu oyuna daxil edərkən birinci və ikinci zonada keçidləri işte istənilən səviyyədə alınmadı. Qarabağın zonaları çox yaxşı bağladı, idarə etdi və geri dönən topların hamısı Qarabağda qaldı. Və nəticə itibarilə Qarabağ daha çox qısa ötürmələrə, divar ötürmələrinə üstünlük verərək rəqibin müdafiə xəttini bu formada aşmaq olardı və yaxud da uzaqdan zərbələri də indirmək lazım idi ki, bunda oyunun müəyyən bölümlərində şahid olduq və o qısa divar ötürmələri ilə müdafiə xəttini oyundan düşürdü Qarabağ. Xüsusilə rəqibin sol cinah stoperi ilə sol cinah müdafiəçi arasında mövqe sığortalanmasında ciddi problemlər var idi. Və bu baxımdan da təbii ki, Qarabağ bundan çox yaxşı istifadə etdi və oyunun taleyini demək olar ki, ilk hissədə həll etdi. Bu maçda ən önəmli məsələ nədən ibarətdir? Biz bilirik ki, Qarabağ oyundan oyuna, yəni ötən Avrokuboklar mövsümündə də oyundan oyuna tempini artıran, oyun anlayışını meydançaya daha yaxşı tətbiq edən bir komandadır. Qurban Qurbanovun, yəni biz də çox gözəl bilirik ki, yükləmələr, təlim məşq toplanışındakı hazırlıqlar tədricən, yəni zaman ötdükcə öz təsirini göstərir ki, Qurban Qurbanovun komandasında da biz bunu hər mövsüm, yəni bunun şahidi oluruq. Hər halda təbrik edirəm bu qələbə. Təbii ki, Qarabağ oyunçuları son dəqiqələrdə daha çox vaxt uzatmaq üçün də, yəni topa daha çox sahib olub oyunun, yəni bu maç bitsəydi də artıq növbəti mərhələyə hazırlaşardıq. Bəlkə də artıq ikinci hissədə 60-cı dəqiqədən sonra Qurban Qurbanov da artıq Rakovla maçı düşünməyə başladı. Məşqçilər korpusu, elə hər kəs. Yəni bu baxımdan çox rahat bir qalibiyyət aldı və ümid edirik ki, Polşa çempionu ilə də ikinci təsnifat mərhələsinin ilk oyun səfərdədir. Səhv eləmirəmsə, o maçdan da bağlı gələn həftə detallı danışacağıq və biz yəni Qarabağ bu mövsüm inşallah UEFA Çempionlar Liqasının qrup mərhələsində görmək istəyirik və bu fonda UEFA Konferans Liqasında mübarizə aparacaq, gələn həftədə mübarizəyə qoşulacaq Sabah, Qəbələ və Neftçi klublarına da uğurlar diləyirik. Nə qədər çox qələbələr olsa, nə qədər çox mərhələlər adlanılsa, bu Azərbaycan futboluna xeyirdir. Reyting əmsalında da, cədvəlində də bu əmsallar çox önəmli rol oynayacaq.